Həmişə saqqaldan bığa keçirəm. Avropa bığına. Bu bığ bəzən insanları qıcıqlandırır və qıdıqlayır, güldürür. Bəzən isə elə bığ sahiblərinin özünü, əməlli başlı ağladır. Daha bir bığ haqqında. Bu bığlar məşhur Fransalıya. Total Neft şirkətinin prezidenti Christophe de Margerie məxsusdur. Christophe de Margerie həm də Rusiya pərəst bəyanatları, bu ölkə olan sonsuz sevgisi, elan olunmuş geniş miqyaslı sanksiyalara baxmayaraq Rusiyanın maraqlarının qatı tərəfdarı kimi də məşhur idi. Elə bu səbəbdən Total'ın prezidenti bundan sonra dünyanın həm də ən qəribə ölümlərindən birinin qəhrəmanı kimi yadda qalacaq. Niyə? Gəlin razılaşaq ki, hər gün təyyarə qar təmizləyən maşınla toqquşur. Və hər belə təyyarədə dünyanın bütün aparıcı dövlətlərinin iradəsi önə çıxaraq Rusiyanı müdafiə edən nəhəng biznes sultanı həlak olmuş. Doğrudan da ayağı sürüşkən ölünmüş. Təyyarə gelir və sənin qarşına öz qar təmizləyən maşınla sərxoş bir Rusiyalı çıxır, sənə çırpılır, hamı ölürsən qarışıq, sürücü isə sağ qalır. Belə olan halda o saat dünyanın müxtəlif yerlərinin əlləri qalxmağa başladı. Mərhumun ruhuna dua üçün yox ha, sual üçün. Sualsa sadə idi. Onun ölümü kimə lazım ola bilərdi? Axı bu ölümdə maraqlı olan qüvvələr həqiqətən var. Ölmə sevinməzdir. Amma kimlərsə ölüb, ay Allah ona rəhmət eləsin deyənlər də tapıldı. Çünki Christophe de Margerie Rusiyanın lehinə olanda qalan dünyanın əleyhinə çıxmış olurdu. Hadisədən sonra görülmüş tədbirlər də mənzəriyə qəribə şəkil verir. Axı hansı yol qəzasına görə nəqliyyat nazirini, hansı gəmi qəzasına görə gəmişiliyin rəhbərini istefaya göndərirlər? Burada isə məsələ xeyli ciddidir. İndi Fransada ölkənin siyasi, işgüzar və mədəni dairələrinə nüfuz etməyə çalışan Rusiya lobbisinin güclü təsiri hiss olunmaqdadır. Avropa Parlamenti son seçkilər zamanı Putinə rəğbət bəsləyən ultrasağların partiyası 24.86% səs topladı. Amma taleyin belə bir istehzası da var ki, Rusiya maraqlarının Fransadakı ən nəhəng lobbiçilərindən biri elə Rusiya torpağında həlak oldu. Özü də məhz Rusiyaya xas olan təsərrüfatsızlığın nəticəsində. Totalın prezidentinin ölümünün səbəbləri dumanlıdır. Ola bilər ki, bu duman sərxoş sürücünün beynindən qalxıb. Ola bilər ki, həmin gün doğrudan da qatı duman şəraitində işləyən Vnukovo hava limanının da bu qəzaya dəxli var. Amma mən də uşaq deyiləm. Və 25 ili jurnalistik fəaliyyətimdə çoxlu maraqlı təsadüf görmüşəm. Məsələn, belə bir təsadüf Şah Məsudun ölümü idi. Məncə o öldürülməsəydi, 11 sentyabr hadisələri də olmayacaqdı, Birləşmiş Ştatlar da Əfqanistana soxulmayacaqdı. Bu, hər hansı analitik qənaət filan deyilə, sadəcə ağlıma gələn deyirəm. Həmişə belə olur. Kimsə vaxtında və yerində rəhmətə gedir, kimsə də ona baxır və ürəkdən deyir. Ay Allah sənə rəhmət eləsin.